Sən məni salma qəmə qəmxanəyə, mən nə deyim bu cür nəhəmxanəyə. Qara ləkə kimi bu meyxanəyə, saxladığım bığ kimi çıxmısan sən. Saxladığım bığ kimi çıxmısan sən. Qabağıma yazıq kimi çıxmısan sən. Mən həmişə meyxanədə püskürmüşəm, ömrümü istədiyim tək sürmüşəm, götürmüşəm aybala öskürmüşəm, yaylığı fırtıq kimi çıxmısan sən, qabağıma yazıq kimi çıxmısan sən, qabağıma yazıq kimi çıxmısan sən. Qabağıma yazıq kimi çıxmısan sən. Pərviz deyib meyxanasın dirçəlib, özün görürsən işləyib dincəlib. Atam mənim burnuma fırtdıq gəlib, əlimdə yaylıq kimi çıxmısan sən, əlimdə yaylıq kimi çıxmısan sən. Qabağıma yazıq kimi çıxmısan sən. Mənə də görüm haçan sənin toyundur, Pərviz bir induşka uzun boyundur, Ələkbər yanında sənin qoyundur, ondan yerə qıq kimi çıxmısan sən, ondan yerə qıq kimi çıxmısan sən. Sən gəl külək kimi ay aydın əsmə, mən deyəndə sözmü gəlindi kəsmə, Ələkbərlə deyəcəksən tələsmə, lap 6 aylıq kimi çıxmısan sən, lap 6 aylıq kimi çıxmısan sən. Qabağıma yazıq.